Bu günlərin atasız, anasız böyüyən şəhidimiz Səbuhu dəfn elədik. Sos uşaq evində böyümüşdülər. Səbuhun qardaşı idi Sənan. Söhbət elədik, dəfindən sonra gəldik mərasim evinə. İndi mərasim evində idik. Sənanla söhbət elədim. Həqiqətən də insanın bəxti gərək doğulandan olsun. Sənan gəlin bəxti doğulandan qara yazılır belə. Allah atasına da, anasına da rəhmət eləsin. Uşaqlıqdan körpələr evində böyüyüblər. Bir həftə bundan qabaq qardaşıyla danışıb telefonla. Demişdi ki, bu gün üçün qardaşım gələrsən, bu günlərim Sənanın ad günüdür. Ad günü, günü də bu günlərim qardaşını torbağa tapışırdı. Amma gözləyirdi ki, sağ gəlsin, ad günün bir yerdə keçirsinlər. Çox şeylər danışdı, ürəyim çox pis oldu. Nə bilim, Allah köməklər olsun, Allah səbr versin Sənana. Sənan deyir ki, ata anam olmayıb deyəni, onların sevgisi bilmirəm də, qəbullanırdım, bilmirəm nə deməkdir ata ana sevgisi. Amma deyir, qardaşsızlığı qəbullana bilmirəm. Çünki deyir, biz ikimiz bir yerdə böyümüşdük, ikimiz bir yerdə əziyyət çəkmişdik. Qardaşı Sənan kontaktonda fəhlə işləyir. Şəhidimizdə bir şey vurğulayıb, xahiş edirəm sizdən. Mən düzgün başa düşürüm. Və istəmirəm belə hallar olsun. Bir şeylə vurğulamaq. O kredit söhbəti var ya, mənə dedi, nə yazıyım da qardaş. Necə olmuşdu? Dedilər ki, də komandoya keçən Mərsən. Keçən Mərsən. Aha, təşkilat maaşlara basıyorsun. O da qayıtdı, deyir ki, bəs mən iki rəf alındı, mən ev almalıyam, evlənməliyəm. Dedilər, onda bəs şirinliyə verərsən, həll edəyəm. Şirin istəyib və şəhiddə. Nə qədər? 6. Şəhidimiz Səbuhi bu yaxınlarda bankdan kredit götürdü 6000 azıya. Şirinlik verdi ki, qardaşı deyil, komando kursuna düzəlsin. Belə canavar oğlanlardan rüşvət alıb orduya düzəldirlər ki, qardaşı dedi, çox pis oldu. Mən istəyərdim ki, lazımı qurumlardan bu işə araşdırsınlar ki, o kasıb yetim uşaqdan, atasından asıl uşaqdan kim o pulu alıb komando kursuna düzəldir. Və şəhidin arzusu olub ki, evləri olsun. Evləri olsun, qardaşı da kirədə qaldı. Bir övladı var. İstəyirdi ki, qardaşı ilə bir yerdə ev alsınlar, evləri olsun. Bir otaqda da olsa. Düzdür, indi qanı ilə növədir, dövlət ev verəcək. Amma ki, kiminsə imkanlı şəxslərdən bir otaqda evi varsa, o şəhidimizin arzusu olub ki, qardaşı ilə ev alsın. Bax, sən ona bir otaqlı ev versinlər. Dövlət verəcək. Nə olar ki, bu iki olsun. Nə geri qaytaracaq ki, şəhidimizi qanına heç nə geri qaytarmayacaq. Nə olursa olsun. Amma dəstək olaq. Bu gün də ad günüdür. Bu gün də qardaşını dəfn elədi. Allah sən bu yerə rəhmət eləsin. Allah sənə səbir versin, qardaşım. İnşallah nəzərə alınır. Teşekkürler.